Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda dəhşət hadisə indicə baş verdi. Xeyli yaralı var Apaya istinadla verdiyi məlumata görə Biləsuvar rayonunda xəsarətlə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Bəydili kəndi ərazisində qeydə alınıb. VAZ 2106 və Apriora M markalı minik avtomobilləri toqquşub. Qəza nəticəsində 5 nəfərin xəsarət aldığı bildirilir. Yaralılar rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.